Salam dostlar, hər vaxtınız xeyir. Bugünlərim yenə sizdən ən sevdiyiniz 8 mi bu mu videosunun bilməyim neçənci partını çəkirik və bu dəfə aldığım şeylər də çox əyləncəlidir. Hətta mən də ilk dəfədir görürdüm. Onsuz hər dəfə aldığım şeyləri mən də ilk dəfə görürəm. Səbəb odur ki, hər dəfə gedəndə yeni bir şeylər çıxarırlar. Amma bu videoları çəkmək üçün biraz çətin olur tapmaq nəsə. Ona görə də bu videolar gec-gec çəkilir və tez-tez gəlməyini istəyirsinizsə oradakı like butonuna basırsınız. Keçək videomuza. Birincisi, 8-in ilk 8 mi bu videosundan qalan 8-də Allah bilir, bir ildən artıqdır məndən yaşayır. Çox əyləncəli şeylər tapmışam və işə də yarayacaq bir şeylərdir. Sizə göstərmək istəyirəm bunu. Bu nədir? Bunu ilk dəfə mən görəndə elə bildim ki, kənardan baxanda taxta bildim. Sonra gördüm bu parçadır. Sonra dedim bu nəyə işə yarayar deyə. Və çoxu da defekt idi. Yəni, xarab mal idi. İndi mən sizə göstərim bu nə işə yarayır. Əsas amacı, türklər demiş, məqsədi, telefonu ayaqqaya taxanda burada cib var. Telefonu bu cibə yerləşdirir. Amma mənə maraqlıdır. Bu telefonu burada saxlayır, yoxsa yox. Ona görə də yoxlayır. Baxın, sizin üçün yoxladım. Telefonu saxlayır, yoxsa yox. Həqiqətən də telefonu saxlayır. Mən içinə powerbank yerləşdirdim. Powerbank telefondan da ağırdır. Yenə çox yararlı şeylər tapmışam və özümdən təhd edirəm. Qısaca. Ona görə də 8 mi bu mu desə, təbii ki bunu seçərəm. Mən azından bir dəfə alıb ömür boyu istifadə edirəm. Amma bunu bir dəfə alıb bir günə də elə istifadə eləyəcəm məncə. Ona görə də bunu seçirəm. Keçək digər maraqlı. Və evə girən kimi atam dedi ki, o mənimdir. Sizə bir şey göstərəcəm. Bu sizcə nədir? Düzü mən istifadə eləməmişəm hələ. Amma yoxlayacağım sizdən. Bu, içində belə bir rolikləri olan, tum çıtlamaq üçün olan aparatdır. Bunun üçün də tum almışam yoxlamağa. Görə işləyir, yoxsa yox. Deməli, tumu bura belə yerləşdirirsiniz. Amma biraz deyəsən, böyük tum olmalıdır. Mən belə... Aa, yox, rezineri var imiş burada. Ah! İşləyir. Sevdim. İçiləri var imiş. Buradan görürsünüz, kiçikdən böyüyə doğru. Qara tumu, misal üçün, bura yerləşdirirəm. Bir tumu bura yerləşdiririk, ölçüdən asılı olaraq. Və belə üstünə basanda sırtlanır, tökülür altındakı yerə. Bu şəkildə bastınız, tökülür bura, amma evə batırdıq həmişə kimi. Yəni, bu artıq mənim videolarımda normal bir şeydir, qəbul edin. Bunu çıtlanmış kimi tökülür, bu qap bura. Və sizin üçün çıtlanı bunu yiyirsiniz. Bu şəkildə, əslində, alət olaraq işləyirmi? İşləyir, amma yorucudur. Amma brekt olanlar, misal üçün, dişində hər hansısa bir problem olanlar və yaxud dişini zədələmək istəməyənlər bundan istifadə edə bilərlər. Ona görə də 8 mi bu mu? Bulmadı. Amma tumu qırmadan çıxardır, onu deyə bilərəm. Ona görə də bunu seçə bilərsiniz. Digər bir alət, digər bir məhsul nədir? Burada 2-3 dənə şey var. İstəyirəm bundan başlayaq. İnternetdə görmüşdüm həmişə. Bu çələyin, pomidorun falan başını kəsməkdən, çıxartmaqdan ötürdür. Belə dırnaq işləri görür, belə qısaca deyəsəm. Asan çıxarmaqdan ötürür. Bunu bir tərəfə çıxın. Hayır, bir tərəfə. Bunun üçün pomidor yatmışım. Bu şəkildə yerləşdirirsiniz. Salırsınız. Belə çıxardır. Qəşəng yeməymiş. Bəyəndim. Çox asandıymış. Yəni, mən düşünürüm, biraz çətin olar. Bu, biraz bərkbən mi doğruydu, ona görə. Təbii ki, 8 mi bu mu desəm, bunu mamam üçün seçərəm. Özüm üçün seçmərəm, 8 üçün yərəm, amma mamam üçün seçərəm. İnternetdə çox məşhur şəkildə görürdük bunu. Bu nədir? Göstərir ki, bu yeni növ kisədir. Bəli, səhv eşitmədiniz, kisədir, bədən kisələmək üçündür. Yalnızca suya batırırsınız, kisəliyirsiniz. Hətta internetdə bu insanın bədənin o qədər şirkliyə çıxar ki, mən düşündüm ki, dərini falan soyur. İndi görəcəyik nə olub, nə olmadığını. Kitayı gəlir. İnşallah COVID-MAVID yoxdur bunda. Mən bu videodan sonra COVID olsam, bilin ki, bunun üstündə gəlir. Çünki Kitaydan gəlir. Bu özü elə sulu kimi bir şeydir.
Eğer işlemesen. İşlemir. Bir hafta ben bunun üstünden kiselenmeliyim ki onu iyi yersin. Gidin sakızınızı alın. En azından bu şekilde iyilenmezsiniz. Berbat. Sakız mı bu mu? Tabii ki sakızı seçirəm. Onun ne olduğunu, ben de təxmini bilmirəm ne olup ne olmadığını. 3 metrelik böyle bir ipdir. Ama bu ip normal paltar asmaq için değil. Paltarı paltar asmaq için olan asıldanlardan asıp asmaq için olur. Ben necə dedim o sözü? Necə bacardım? Paltarı asılgandan asıp bura asmaq üçündür. Neyse. Böyle bir dəlməli deşikliği bir ipdir. 3 metrdir. Bura asılganlarınızı asırsınız və paltarınızı asırsınız. Mən bir şey başa düşmədim. Biz bunu niyə çölə asaq? Hə, paltarlarınız düz qurusun istəyirsinizsə belə asa bilərsiniz. Aslında məntiqli bir şeydir. Baxın belə. Əgər yox, istəmirsinizsə zaten bunu başka hiçbir şey eləyə bilmərsiniz. Mən düşündüm ki, aslında paltarı şkafının içinde falan belə bir şeyler olardı. Ama bunu şkafı niyə xarab eləyəsən ki bunun için? Məncə məntiqsizdir. Ona görə də aslında maraqlı bir şeydir. Yəni işe yarayan bir şeydir. En azından paltarlarınız düz qurmağını istəyirsinizsə, ütüləməmək istəyirsinizsə mənim kimi eləyə bilərsiniz. Yəni bundan istifadə eləyəcəm. Əziz atacım, asarsın bunu. Səkkız mı bu mu? Biraz qərarsız qalıram, ama bunu seçərəm. Özüm almışam deyə yox. Yəni yararlıdır. Həqiqətən istifadə eləyə bilərsiniz deyə. Ama bundan əvvəlkilər həqiqətən çox bəyəndim. Hətta bayıldım. Çox möhtəşəm idi. Və belə bir aparat var. Bu şəkildə fırlanır. İçində burada fırlatmağa yeri var. Bu nə üçündür? Bu həm kartof, xiyar, belə şeyləri soymaq üçündür. Ooo, qəşə soyulmuş. Bu arada bunların hepsini yumuşam yani. Bir de ki, o birisinin elinde tutanda mənə çoxuna rahat olurdu, uzun qulpunu. Ama bu asandır bunu tutmak. Belə, bu şekilde. Çok beğendim. Bir de ki, bunun içindən çevirip, şekilli. Hə, bu daha dərindən kəsir. Və digərinə keçsək. Bu neyin adı bəs? Yok, bir şey yok. Belki böyle de. Heh, ters tutmuşam. Sadece dərin kəsməsinlə bağlı bir şey var. Yəni, bir tərəfi düz kəsir, bir tərəfi biraz didik formada kəsir. Belə dilili kəsir. Birisi de ondan biraz qalındır. Yəni, belə. Əsas odur ki, soydu. Yiyə bilərsiniz. Yəni, bunu təmizləyib yiyərəm. Və saqqız mı, bu mu desək? Bunu seçərəm. Mənim əlim üçün əlverişlidir. Yəni, çox uyğundur. Ona göre de beğendim. Ve oradan bu videonun bitmesine bakmayarak bir şey almışam size göstereyim. Maşın için böyle bir şey aldım. 1 manata. Siz de alabilirsiniz. Çay falan tökende diğer şeylerde tez soyur. Ama bunda biraz geç soyur. Ve böylelikle bu güzel videomuzun sonuna geldik. Böyle kısa olmasının sebebi internete yerleştirende, Instagram ve YouTube'a yerleştirende çok çetin şekilde yüklenir. Ona göre de videoları kısa ve mentikli, mənalı şekilde çekmeye karar verdim. Düzdür, uzun da çok maraqlı olurdu. Ama internet onu bir neçə günə yüklədiyinə görə həqiqətən güc düşürdü internetə. Buna görə də qısa şəkildə yüklədim. Mənim gəlir ki, qısa deyil, ama nəysə. Gələn videolarda görüşərək. Əgər belə videoların davamını gəlməyini istəyirsinizsə, aşağıda like butonuna basırsınız, koment yazırsınız və save edirsiniz. Yadaşı salırsınız. Sağ olun, gələn videolarda görüşənə kimi.